Skoç var, kotlet, çörək var. O var, o. Xanım sizləndir. Qardaş yolumuz uzun, qəşəng qoz fındığım var, vereyim. Sən elə bil burada kimsə ölüb. Müəllim, çox üzr istəyirəm. Sərnişinlər şikayət edir ki, buradan pis qoxu gəlir. Qardaş qaynatımın corabından gəl o. Hə, çıxart ver corabı pravadnika, aparsınlar bir poligonda zərərsizləşdirsinlər onu. Corabı da basmışam sumkaya. Bayaq sərhədsindən itləri gəlib eləyəndə öldü. Terrorçuluq de başdan ayağa bu. Hə. Qardaş, mənə çağırmışdınız. Nəsə lazım idi? Qapını bağla bir gəl otur görüm burada söhbət eləyək. Eşitsən mən. Bax oturub hesablamışam. 7-8 kilometr rels satsaq, ikimiz də kasbızın başına atırıq. Özüm elə bu söhbətdə bu kupedən çıxmışam. Qardaş, siz biletsiz minmisiniz qatara? Çıxartmalıyıq sizi. Qardaşım, gediş bileti yoxdur, vayni bilet olar. Beyləqanda qulluq eləmişəm. Bilet biletdir da. Gəlim yanına. Ay qardaş, gəlin keçin də. Sizə görə cəmaət gözləyir axı. Hə, onsuz da kasbın həyatı gözləməklə keçir. Bütün idarələrin qabağına bax, hamısı gözləyir. İşə qəbul edəndə gözləyir. Sənəd verəndə gözləyir. Sənəd alanda gözləyir. Canları sizin də gözləsinlər.